Dünyada 100 milyondan çox insanın əziyyət çəkdiyi epilepsiya ən çox yayılan xəstəliklər siyahısındadır. Meningit, qaraciyər, zəhərli zob xəstəlikləri epilepsiya tutulma riskini artırarmı? Araşdıracağıq. İnsan əsəbləşdikdə, spirtli içki və dərman qəbul etdikdə epilepsiya təhlükəsi yarana bilərmi? Diqqətiniz bizdə olsun. Kompüter və televizor qarşısında çox oturmaq, mobil telefonla çox danışmaq xəstələrdə hansı fəsadlar yaradır? Epileptik tutma niyə olur, səbəb nə olur? Və belə tutmaların qarşısını tamamilə almaq ya da azaltmaq mümkündürmü? Oktyabrın 18-də bütün bu sualların hamısı cavablandırılacaq. Yüksək ixtisaslı həkim nevroloq Hüseyin Sultanov bütün suallara cavab verəcək, bircə-bircə.